illik 120 min ton istehsal gücü. 28 min atta kabel. Azərbaycanda və regionda fiber optik kabellərin istehsalını həyata keçirən yeganə müəssisə. Sumqayıt Texnologiyalar Parkının kabel zavodu. Kabel zavodu 2009-cu ilin dekabrın 22-sində Prezident İlham Əliyevin iştirakı ilə istismara verilib. Ərazisi 6,5 hektardır. Zavodda demək olar ki, hər çeşiddə kabel və naqil istehsal olunur. Özü də yüksək keyfiyyətdə. Kabel zavodu 2009-cu ildən öz fəaliyyətinə başlamışdı. Fəaliyyətə başladığı dövrdən bugünə qədər 300 kateqoriyadan çox, 28 min çeşidə yaxın müxtəlif təyinatlı kabellər istehsal edir ki, bunlara alçaq gərginlik, orta gərginlik, yüksək gərginlik, ifrat yüksək gərginlik, 5 kilovolta qədər güc kabelləri, o cümlədən fiber optik, telefon, LAN və digər təyinatlı kabellərin istehsalı həyata keçirilir. Kabel zavodunun ümumi istehsal gücü illik 100-120 min ton məhsuldur ki, bunun da təxmini olaraq 12-13 min tonu hal-hazırda ixrac olaraq həyata keçirilir. Ümumilikdə planımıza əsasən olaraq rəqəmin 30 min, 35 min ton civarına artması planlaşdırılır. Burada istehsal olunan məhsullar ən müxtəlif sahələrdə istifadə edilir. Hazırda işğaldan azad olunan ərazilərin bərpa-quruculuq prosesində bu məhsullar xüsusi fərqlənir. Kabel zavodunda 4 sex fəaliyyət göstərir. Bu, mis və alüminium elektrotexniki çubuqların istehsalı sexi, naqil istehsalı sexi, güc kabellərin istehsalı sexi və telekommunikasiya kabellərin istehsalı sexidir ki, burada istehsal olunan məhsullar, məsəl üçün, alçaq gərginlik kabelləri binalarda, yaşayış sahələrində, tikinti həyata keçirilən obyektlərdə daha çox istifadə olunur. O cümlədən yüksək gərginlik kabelləri, məsəl üçün, bugünləri Azərbaycanda daha çox işğaldan azad olunmuş regionda istifadə olunan yüksək gərginlik xətlərinin yenidən qurulma bərpa işlərində istifadə olunan kabellər, STP Global Cable istehsalı olan məhsullardan istifadə olunur. İstehsal prosesi müasir texnologiyalar və avadanlıqlar vasitəsilə həyata keçirilir. İstehsalda beynəlxalq standartlara cavab verən xam mal və materiallardan istifadə olunur. Əritmədən hazır məhsula qədər olan prosesin hər mərhələsində kabellər ən son sınaq avadanlıqları ilə təchiz olunmuş müstəqil laboratoriyalarda yoxlanılaraq keyfiyyət nəzarəti möhürü ilə təsdiqlənir. 8 laboratoriyadan ibarət olan bir sınaq mərkəzidir. Burada da mexaniki, iqlim, elektrik, kimya və s. bütün sınaqlardan keçir. Bu qurğumuz kabelin üzərində olan tangens delta, yəni izolyasiyanın tangens deltasını ölçmək üçün bir cihazdır. Hal-hazırda görürsünüz, burada bir barabanda var sınaq üçün. Deməli, bu 10 kilovoltluq kabildir. Üst-üstə 800 kilovolta qədər gərginliyi vermək olur. Məhsulların sınaq laboratoriyasında yoxlanışı məsafədən idarə olunur. İdarə etmə otağı. Burada görürsünüz, deməli, həmin kabelin üzərində, izolyasiyanın üzərində olan pikakulon ölçmə vahidi olan bir cihazdır. Demək olar ki, bütün dünya standartlarında eyni bir parametr var da. Deməli, belə deyək, 5 pikakulondan yuxarı olmamalıdır. Bu cihaz onu ölçür. Bu, idarə etmə displeyidir. Buradan gərginlik verilir, faktiki saatı var və neçə volt, neçə amper və s. bütün göstəricilər buradadır. Tam qapılar bağlanandan sonra ancaq burada oturan iki əməkdaş buradan idarə edirlər sınağı və nəticəsini protokol şəkildə təqdim edirlər. İstehsal olunan kabel, mis və alüminium çubuqları yerli tələbatı ödəməklə yanaşı ondan çox ölkəyə ixrac olunur. Artıq Amerika Birləşmiş Ştatlarının bir neçə şirkəti ilə də ixracla bağlı danışıqlar aparılıb və müəyyən tələblərə cavab verən sertifikatların alınması prosesinə başlanıb. Bütün bu nailiyyətlərin əldə edilməsində zavodun peşəkar işçi heyətinin böyük rolu var. Hazırda kabel zavodunda 224 nəfər çalışır. Müəssisə işçilərin ixtisas dərəcəsinin artırılmasına da xüsusi önəm verir. Bunun üçün mütəmadi təlimlər təşkil edilir. Kabel zavodunun hədəfləri də böyükdür. Yeni innovativ istehsal sahələrinin yaradılması qarşıya məqsəd qoyulub.
artıq 2024-cü ildə qarşımıza qoyulan bir hədəflərdən biri, yəni bildiyiniz kimi yaşıl enerjidən daha çox istifadə olunur ki, burada da istifadə olunan elektrik təchizatında istifadə olunan solar kabellərin istehsalı, onların sertifikatlaşdırılması. Biz artıq bu ilin əvvəlində solar kabellərin sertifikatlarını əldə etmişik. Bu kabellərin istehsalı və yaşıl enerjidə istifadə olunacaq elektrik bateriyalarının istismarına lazım olan məhsulların istehsalının verilməsi planlaşdırılır. Əlavə olaraq 2024-2025-ci illərdə qısa metrajlı olsa da belə dənizaltı kabellərin istehsalı planlaşdırılır. Keyfiyyət və təhlükəsizliyi prioritet seçən kabel zavodu regionun iri kabel istehsalçısı olmaqla yanaşı, qlobal bazar iştirakçıları ilə rəqabət aparmaq gücündədir.